Qarabağda Arsaq deyirlərdi. Arsaqın polis qoşunu yaradı. Bu sözleri Kanal 13'ə müsahibəsi zamanı təhlükəsizlik üzrə ekspert İlham İsmail deyib. Ekspert erməni separatçılarının bununla hilə işlədərək 10 noyabr sazişindəki qoşunların çıxarılması bəndini neytrallaşdırmaq istədiklərini bildirib. Polis qoşunlarının yaradılması mövcud 10 minlik qoşunun sadəcə formasını dəyişdirməkdir deyə İlham İsmail əlavə edib. Ermənistan silahlı qüvvələrinin çıxarılması 10 noyabr bəyanatında var da. İndi ermənilər bir hərəkət eləmək istəyirlər, hiləgər hərəkət eləmək istəyirlər. Deməli, onların o qondarma rejimin, qondarma parlamentinin təhlükəsizlik komissiyası plenar iclasa bir sənəd təqdim edib ki, Ermənistan Qarabağda Arsaq deyirlər də, Arsaqın polis qoşunu yaradılsın və onun vəzifəsi ölkəni müdafiə etmək, bəzi obyektləri, mühüm obyektləri qorumaq, eyni zamanda bəzi xüsusi daşımaların təhlükəsizliyini təmin etmək. Polis qoşunu yaratmaq bilirsiniz nə deməkdir? Həmən mövcud 10 min nəfərə qədər olan Ermənistan silahlı qüvvələrinin formasını dəyişdirib adını dəyişdirmək. Bütün arsenalını saxlamaq deməkdir. Biz buna qarşı da çıxmalıyıq. Bunun da əleyhinə getməliyik ki, biz bu məsələləri Qarabağda onda bizim nəzarətimizin bərpasına mane ola biləcək məsələlərdir. Bu məsələləri kompleks şəkildə həll edib Qarabağ bu ili, bu 2000 il qarşımıza gələn 2022-ci ili yenidən Qarabağ ili elan edib, Xankəndi ili elan edib biz diplomatik işlərə başladıq. Bizim əlimizdə yenə deyirəm, Rusiya ilə dalaşası deyilik ki, yox mən Laçın dəhlizinə mütləq sonunda gətirib belə deyək ki, mütləq bu saat günün sabahları sərhəd qoşunlarımı yerləşdirirəm. Bu Rusiya ilə qarşılaşmaq deməkdir. Buna hələ ki belə deyək ki, şərait yetişməyib bu məsələyə. Amma biz nə edə bilərik? Biz birbaşa Xankəndi məsələsinin üzərinə getməliyik. Yəni ki, Qarabağda nəzarətimizi həll etmək məsələsini həll etməliyik. Azərbay, bizim tamaşaçılar da bilsinlər. Bizim artıq erməni məsələsi, Ermənistan problemimiz yoxdur. Belə çox kiçikdir. Bizim problemimiz Rusiya ilədir. Çünki Qarabağın içərisində bizim nəzarət etmədiyimiz ərazilərə nəzarət etməyimizin məsələsi Rusiyadan asılıdır. Ermənistandan asılı deyil.